Salam əziz kanal izləyicilərimiz, bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzilimiz yerləşir Xırdalan şəhərinin mərkəzində, hündür mərtəbəli binanın 13-cü mərtəbəsində. Hal-hazırda mənzilin qonaq otağındayam. Mənzilimiz bir otaqdan iki otağa düzəlmədir. Ümumi sahəsi 60 kvadrat metrdir. Və qeyd eləyim ki, mənzilimiz əşyalı vəziyyətdə satılır. Bütün kommunallar mövcuddur, işlək vəziyyətdədir. Kombi, radiatorlar qoyulub gördüyünüz kimi. Mənzil ipotekaya yararlıdır. Qonaq otağından eyvana çıxışdır. Gördüyünüz əşyalar mənzildə qalacaq. Bura mənzilimizin mətbəxidir. Keçək mənzilin yataq otağına və mənzilimizin yataq otağıdır. Və hər otaqların ikisindən də eyvana çıxışdır. Geniş eyvanı var. Bir daha qeyd edeyim, mənzilimiz iki otağa düzəlmə mənzildir. Ümumi sahəsi 60 kvadrat metrdir. Bura mənzilin dəhlizidir və gördüyünüz kimi dəhliz də yetərincə genişdir. Keçək mənzilin sanitar qovşağına. Mənzilimizin sanitar qovşağı. Mənzilimiz ipotekaya yararlı mənzildir, kupça əldədir. Satış qiyməti 108 min manatdan satışa çıxıb. Və bir daha qeyd edeyim ki, mənzil əşyalı vəziyyətdə satılır. Videoya baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin satılası eviniz, daşınmaz əmlakınız varsa, həmişə qeyd etdiyim kimi bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərik. Diqqətinizə görə öncədən təşəkkür edirəm. Sağ olun.